ABŞ dövlət katibinin Avrasiya işləri üzrə köməkçisi O'Brien'in İlham Əliyev ilə danışıqları artıq başa çatıb. Azərtaş məlumat yayıb, amma hələ Dövlət Departamentinin məlumatı ilə tanış deyiləm. Bir tərəfdən məlumatlarını bilirik. Prinsipcə, əvvəlki vaxtlara baxanda daha pozitiv informasiya yayıb Azərbaycan tərəfi. Sonuncu dəfə Blinkinin İlham Əliyev ilə telefon danışığından sonra da nisbətən daha pozitiv bir açıqlama yaymışlar. Bunu nəyə görə deyirəm? Daha əvvəl Blinken İlham Əliyev ilə telefon danışığından sonra yadınızda varsa prezident aparatı açıqlama yaymışdı ki, İlham Əliyev Blinkenin siyasi məhbuslara azad etmək çağırışına cavab verib ki, siz də gedib Julian Assange-ı azad eləyin, siyasi məhbus məsələsi Azərbaycanın daxil işlərinə müdaxilə üçün istifadə edilməməlidir, ümumiyyətlə qərb insan haqlarından dövlətlərin müstəqilliyinə təsir etmək üçün istifadə eləyir, belə agresiv, təqribən davadalaş tonunda bir açıqlama vermişdilər. Ondan sonra görünür ki, Azərbaycan rəhbərliyinə effektiv hansısa mesajlar çatdırılıb və Azərbaycan rəhbərliyi artıq o tonda danışmır. Yəqin ki, açıq söhbətlər olur. Bilirsiniz, bu təkcə Azərbaycan-ABŞ münasibətləri ilə bağlı məsələ deyil. Bizim bax indiyə qədər ki olan söhbətlərimizdə nədən gedirdi söhbət? Bütövlükdə qərb dünyası heç zaman olmadığı qədər bütövlü, yəni ABŞ-ın liderliyi ilə NATO, Avropa Birliyi, Böyük Yeddilər, hamısı bütövlü və Rusiyanı və beynəlxalq avtoritarizmi məğlub eləməkdə israrlıdırlar. Çox açıq şəkildə mövqelərini qoyurlar ortalığa, o qədər daxili qərarlarını verib əmindilər ki, Çin kimi nəhəngi belə hədələyirlər ki, əgər hiss eləsək ki, Rusiyaya hansısa hərbi yardım var, tərəddüd etmədən ağır sanksiyalar tətbiq eləyəcək və Çin özünü yığışdırıb, demək olar ki, o tələbləri yerinə yetirir və o sanksiyaları yerinə yetirir faktik olaraq. İndi o Çinin Rusiyadan, İrandan neft qaz alması, demək ucuz qiymətə neft alır, öz imkanlarını artırır. Bu Rusiyaya yardım deyil, amma əsas o hərbi təyinatlı məhsulları və digər qərbin hədələdiyi məhsulların satışını demək olar ki, həyata keçirmir. Yəni Çin belə, Çin doğrudan da bu saat böyük qüvvədir, Çin belə həmin o Birləşmiş Qərbin qarşısında məsuliyyət istəyir və özünü müəyyən bir çərçivələrə sıxışdırıb aparır. İndi İlham Əliyevə görünür, bunlar hamısı izah olunub ki, artıq o dərəcədə qütbləşmə var ki, dünyada və Putinin xüsusilə də gedib Şimali Koreya diktatoru Kim Jong Un'la bir sırada durması, onunla hərbi müttəfiqliyə qədər gedib düşməsi artıq o dərəcədə böyük bir təbəqələşmə, qütbləşmə yaradıb ki, beynəlxalq münasibətlərdə artıq həm sizlə varam, həm sizlə yoxam, həm onların müttəfiqiyəm, həm sizin müttəfiqiyəm kimi bir siyasət mümkün olmayacaq. Görünür ki, bunlar İlham Əliyevə izah olunub ki, həm Rusiyanın müttəfiqi olub, həm də bütün belə deyək, demokratik dünya ilə normal münasibətlərə ümid bağlamaq mümkün olmayacaq. Seçim etmək lazımdır, strateji seçim etmək lazımdır və ona görə də bundan əvvəl ki, O'Brien'in səfərindən əvvəl dövlət katibi Blinkinin İlham Əliyev ilə danışıqlarında bir neçə məsələnin altı cızılırdı. Biri ondan ibarət idi ki, ABŞ Azərbaycanla strateji tərəfdaşlığını dərinləşdirmək istəyir. Amma belə çıxırdı ki, mətindən. Birbaşa belə yazmamışdılar. Amma buna nail olmaq üçün ən azı iki məsələdə Azərbaycan beynəlxalq birliyin gözləntilərini doğrultmalıdır. Nədir bu? Ermənistanla sülhə nail olmaq, bu məsələ ləngiməməlidir və Azərbaycanda siyasi məhbuslar ləngimədən azad edilməlidir. Bəli, bu qərbin tələbidir və görünür, bu çox ciddi şəkildə izah edilib Azərbaycan rəhbərliyinə. Ona görə də indi konfrontasyon səviyyədə keçmir bu söhbətlər. Biz onun nəticələrini sonradan praktikada görəcəyik ki, bu söhbətlər nəticə verib, yoxsa yox. Bugün hələlik ümumi diplomatik açıqlamalar verilib. Amma mən işin mahiyyətini izah edirəm ki, bugün iki qlobal hadisə beynəlxalq birliyin İlham Əliyevlə diyaloqda mövqeyini gücləndirir. Onlar indi daha ötkən danışa bilirlər Azərbaycandakı tək adam hakimiyyəti ilə. Nədir bu hadisə? Biri COP29 ilə bağlıdır. İlham Əliyev nəyə görə bu işə girib? Bu qədər qonaqları qarşılama, bunun xərcini çəkmək, əlavə gərginlik və s. və ilaxır. Buradan şöhrət ambisiyasını təmin eləmək istəyir ki, 50 min, 70 min adam gələcək Azərbaycanda bu aeroport yolunun üzərində neft pulları ilə ucaldılmış, heç kimə lazım olmayan o böyük göydələnləri görəcəklər. İldə iki dəfə
asfaltı qazılıb təmiz təzələnən mərkəzi yollarımızı bizim görəcəklər. Və Azərbaycanın müasirləşməsi ilə bağlı Azərbaycan hakimiyyətinin o dünyaya təqdim eləməli istədiyi görüntü təqdim olunacaq. Çünki Azərbaycan hakimiyyətinin ambisiyası nədir? Azərbaycan hakimiyyətinin ambisiyası təqribən o körfəz ölkələri kimi bir ölkə olmalıdır da. Müasir binalar olsun, hamı Dubayın şəkilləri ilə yanaşı, Bakının da şəkillərini göstərsinlər, desinlər ki, burada da müasirləşmə var, amma idarə etmə olsun orta əsrlər səviyyəsində. Deməli, hakimiyyət bu məqsədlə istifadə eləmək istəyir COP29-dan ki, bizim burada var dövlətimizi, təzə binalarımızı, çox baxalıya mal olmuş büdcəyə yollarımızı, demək, üzünü dəyişdirdiyimiz keçmiş sovet binalarını hamısını ki, ağlayıb təzə bina adı ilə indi təqdim edirlər dünyaya. Bunu dünyaya təqdim elə. İndi axır vaxtlarda möhkəm girişiblər velosiped yolları çəkirlər. Nəyə görədir? Bu, onsuz da Bakının dar yolları, təsəvvür edin, hər yerdə indi tıxac nəyə görə biraz da artıb. Çünki, demək, geniş dünya görüşü olmadığına görə və nəfs üstün gəldiyinə görə yolların hamısı ensiz, Bakı böyüyəndə plansız böyüyüb, yollar dar və indi də cüya modernliyi nümayiş etdirirlər, velosiped yolları ayrılırlar. Həmin o velosiped yollarının hesabına biraz da yollar daralır. Demək, üzdən zahiri müasirləşmə göstərmək istəyirlər dünyaya. Və bu da indi dünyaya, dünya liderlərinə imkan verir ki, Azərbaycan hakimiyyətinə, mənim bu barədə konkret informasiyam yoxdur, amma məntiqlə mən bilirəm ki, dünya liderləri, qərb liderləri Azərbaycan hakimiyyətinə bu mesajları verirlər ki, əgər dünya birliyinin gözləntilərini yerinə gətirməsə Azərbaycan hakimiyyəti, COP29 boykot oluna bilər siyasi baxımdan. Əlbəttə ki, COP29-un keçirilməsi, orada iqlim üzrə müəyyən öhdəliklərin götürülməsi bütün dünyaya lazımdır, o cümlədən ABŞ başda olmaqla qərbə də lazımdır. Amma onda ikinci dərəcəli vəzifədə olan məmurlar da gəlib həyata keçirilə bilər. Onun siyasi tərəfi, yəni dünya liderlərinin Bakıya gəlib gəlməməsi Azərbaycan hakimiyyətinin qarşısına şərt olaraq görünür, qoyulur. Ona açıq şəkildə izah olunur ki, COP-un nə qədər təmtaraqla keçməsi və Azərbaycan hakimiyyətinə üstünlük gətirib-gətirməməsi, həm də Azərbaycan hakimiyyətinin dünya birliyindən gözləntisini yerinə yetirməsi ilə bağlıdır. Bu, yəni dünya birliyinə bir imtiyaz, avantaj verib ki, təzyiq edəsinlər ki, əgər Ermənistanla sülh sazişi imzalanmasa və siyasi məhbuslar azad edilməsə, bu bizim üçün yaxşı bir xəbərdir ki, siyasi məhbuslarla bağlı məsələdə də prinsipial mövqe var. Və bunu Blinkenin axırıncı telefon danışığında xüsusi altını cızdı və həm də bunun müəyyən bir vaxt çərçivəsində gecikmədən həll olunmağını istədi və Azərbaycan tərəfindən də buna təzədən deməli kəskin cavablar verilmədi. Bu bir vasitədir Azərbaycan hakimiyyətinə təzyiq üçün. İkinci vasitə də ondan ibarətdir ki, biraz əvvəl dedim, artıq qütbləşmə gedir. Qütbləşmə gedir Rusiya ətrafına birbaşa dünyadan təcrid olunmuş, hərbi cinayətkar elan olunan, terror dövləti olan dövlətləri var. Təsəvvür edin. Hansı dövlətlərdən söhbət gedir? Bu saat Şimali Koreya, Belarusdur. Bu ittifakda bir mənalı. Suriyadakı o Rusiyadan asılı olan işğalçı rejimdir. Yəni, o Rusiya faktiki Rusiya saxlayıb orada İranla bir yerdə əsəb hakimiyyətini. Başqa dövlətlər məsafə saxlamaq istəyirlər. Hələ tam aydınlaşmayıb. Yəni, bu sadaladığım ölkələrdən başqa Rusiya ilə yaxşı pis münasibəti olan ölkələrin hamısı biraz məsafə saxlayırlar. Rusiya ilə hərbi birlikdə olmaq istəmirlər. İndi görünür Azərbaycan hakimiyyətinin qarşısına bu tələbdə qoyulur ki, Rusiyanın belə bir mənalı şəkildə dünya ilə qarşıdurma yolunu seçdiyi bir məqamda, hətta Şimali Koreya diktaturası ilə bir ittifakda olduğu bir zamanda Rusiya ilə müttəfiqliyi seçəcəksinizsə və Rusiyanın istəyi ilə Ermənistanla sülhləngiyəcəksə, Rusiyanın istəyi ilə və özünüzün daxili tələbatınıza görə Azərbaycanda da Belarus fason diktatura tam formalaşacaqsa, o zaman dünyanın da sizə münasibəti Rusiyaya, Belarusa, Şimali Koreyaya olduğu kimi olacaq. Yəni, sən həm Rusiya ilə, Belarusla, Şimali Koreya ilə müttəfiq olub, həm də dünyanın offshore-larında milyardlara sahib ola bilməzsən. Həm deməli, sən bu ölkələrlə müttəfiq olub, həm də Avropanın, deməli, ABŞ-ın rəsmləri ilə dostcasına münasibətlər saxlaya bilməzsən. Görünür, bu barədə də açıq söhbətlər olur. Biz nəticələri bir müddətdən sonra görəcəyik. Qərbin bu danışıqlarında nələr var və nələr olmalıdır? Bu barədə bir neçə kəlmə demək istəyirəm.
rəsmən verilən məlumatlarından görünür ki, bu saat prioritet 3 məsələdir. COP29 ilə bağlı dediyim kimi burada ortaq maraq var. Qərbin marağı həqiqətən bu iqlim dəyişikliyi ilə bağlı prosesi aparmaqdır. Burada deməli Qərblə ev sahibi kimi İlham Əliyevin maraqları üst-üstə düşür. Amma iki digər məsələ prioritet, biri Ermənistanla sülhlə bağlıdır. Demək, bu yaxınlarda İlham Əliyev növbəti açıqlaması ilə Qərbi yenidən narahat edib. Baxın, Ermənistan rəhbərliyi elan elədi ki, bir ay ərzində hər şey hazırdır, biz sülh sazişini imzalaya bilərik. Daha aylar öncə Böyük Britaniyanın, Azərbaycan üçün çox önəmli ölkə olan Böyük Britaniyanın baş naziri Rişi Sunak elan eləmişdi ki, COP29 son vaxt kimi götürülməlidir. O vaxta qədər Ermənistanla sülh sazişi imzalanmalıdır. Amma İlham Əliyev nə dedi? Ermənistanın konstitusiyasında müəyyən müddəalar var, o dəyişdirilməyincə sülh sazişi olmayacaq. Yəni bu faktiki sülh sazişini qeyri-müəyyən müddətə, o cümlədən COP29-dan sonrakı mərhələyə saxlamaq idi. Və görünür ki, bu da narahatçılıq yaradıb. Ona görə də indi Qərb ölkələrinin Azərbaycanla bağlı prioritetini təqribən belə sıralamaq olar. Onlar ilk növbədə Ermənistanla sülhü ləngimədən imzalanmağını istəyirlər. Bu məsələni niyə prioritet seçiblər? Çünki buna nail olanda bir neçə işə nail olurlar. Bir, demək ki, Azərbaycanın Gürcüstanın üzərindən keçən həmin bu orta dəhlizin təhlükəsizliyi təmin olunur. Çünki Azərbaycan hansısa bir müharibəyə cəlb olunsa, həmin bax bu 10 milyardlarla dollara başa gələn, Avropanı Çinlə birləşdirən, Azərbaycandan keçən bu orta dəhliz də təhlükəyə düşür. Yadınızda varmı 2-ci Qarabağ savaşı günlərində sonradan deməli dedilər ki, hərbçilər, erməni hərbçiləri tələb edirdilər Paşinyandan ki, İskəndər raketləri ilə Bakı Ceyhan vurulsun. Paşinyan razılaşmadı. Amma sabahları vəziyyət dəyişər, yeni bir savaş çıxar, Ermənistana bir başqasını gətirib oturdurar Rusiya, öz kuklasını, Bakı Ceyhanı da vurar, Bakıdakı mühüm obyektləri də vurar və s. Deməli, ona görə birinci məsələ həmin bax bu dünya üçün strateji məsələ olan Azərbaycandan keçən orta dəhlizin təhlükəsizliyini təmin eləməkdir. İki, Rusiyanın Cənubi Qafqazda ikinci cəbhə açmaq imkanlarını aradan qaldırmaqdır. Rusiya vurnuxur ki, haradansa ikinci cəbhə çıxsın. Deməli, bunu Rusiyanın əlindən almaqdır. Üç, Rusiyanın əlindən Ermənistanın Paşinyan hökumətini nəhayət xilas eləmək. Çünki burada yeni bir savaş çıxacağı halda mütləq fürsət tapıb o vəziyyətdən deməli Paşinyan hakimiyyətini devirmək üçün istifadə edəcək Rusiya. Demək, Paşinyan hakimiyyətini qərbə inteqrasiya xətti seçmiş, Azərbaycan və Türkiyə ilə sülhü seçmiş Paşinyan hökumətini qorumaq da qərbin prioritetləri sırasındadır. Ona görə bu gün hələlik ona takılıblar. Əsas məsələ, əsas prioritet budur. İki, Azərbaycan tam bir diktatorluq olaraq möhkəmlənməsin deyə buradakı siyasi məhbuslara azadlıq tələb olunur. Yəni, çox aydın şəkildə Azərbaycan hakimiyyətinin qarşısında Avropa Şurası, Avropa Parlamenti, ABŞ Kongresi səviyyəsində və eləcə də icra qurumları səviyyəsində, baxın, Blinken artıq son bir neçə ayın ərzində 3 dəfə İlham Əliyevlə siyasi məhbusların hamısının azad olunmasını istəyib, danışıb. Deməli, siyasi məhbusların azad edilməsi də ikinci prioritetdir. Əlbəttə ki, mən şəxsən istəyirəm, bunu yəni görüşlərimdə deyirəm Avropalı diplomatlara, sizinlə də paylaşıram mövqeyim ki, mən hesab edirəm ki, Qərbin Azərbaycan hakimiyyətindən demokratiya ilə bağlı tələbləri yalnız siyasi məhbuslara azadlıqla məhdudlaşmalı deyil. Bilirsiniz, indi İlham Əliyev 300-dən artıq adamı həbs elətdirib və indi deməli danışıqlar gedir ki, bu girovlar necə azad edilsin. Başqa məsələlər qalıb arxa planda. Azərbaycanda azad media yoxdur, gündəmə gəlmir, unudulur. Sərbəst toplaşma azadlığı yoxdur, keçir arxa plana. Seçkilər hamısı saxtalaşdırılır, keçir arxa plana. Vətəndaş cəmiyyəti məhv edilir, keçir arxa plana. Həmkarlar təşkilatları yaratmaq imkanı yoxdur, keçir arxa plana və s. Ona görə də hesab edirəm ki, beynəlxalq birlik indiki prioritetləri olduğu kimi saxlamaqla yanaşı, amma mənim dediklərimi də müzakirə eləməlidir. Bəli, mən hər fürsətdə bunu qərb diplomatları ilə danışıram və buradan da bəyan edirəm, yəqin ki, buranı da izləyirlər. Azərbaycan hakimiyyəti ilə danışıqların predmetlərinin sırasında digər demokratik hüquq və azadlıqların təmin edilməsi də olmalıdır. Azərbaycan qanunvericiliyi demokratikləşməlidir. Azərbaycanda seçkilər yetər artıq saxta keçirildi. Demokratik seçki keçirmək beynəlxalq öhdəlikdir, biləsiniz. Yəni, kim ürəyindən keçər ki, yaxşı bu insan hüquqları ilə bağlı məsələ yəqin həbs eləməməklə bağlıdır. Seçki bizim daxili işimizdir. Xeyr, seçki də daxili işimiz deyil.
Ümumiyyətlə, bugünkü dünyada insan hüquq və azadlıqları ilə bağlı heç bir məsələ daxil işləyir. Seçki də elə ən böyük azadlıqdır. Seçki hüququ ən mühüm hüquqdur. Konstitusion hüququdur. Fundamental hüququdur. Seçki azadlığı təmin olunmalıdır, sərbəst toplaşma azadlığı təmin olunmalıdır, azad media təmin olunmalıdır, ifadə azadlığı təmin olunmalıdır, birləşmək azadlığı təmin olunmalıdır, işgəncəyə son qoyulmalıdır, siyasi rəqiblərin həbslərlə sıradan çıxarılması praktikasına son qoyulmalıdır. Bunların hamısı tələb olunmalıdır Azərbaycan hakimiyyətinə. Azərbaycan hakimiyyətinə nəyə görə belə bir imtiyaz verilməlidir ki, yaxşı, sən işgəncə də verə bilərsən, polislər işgəncə ilə adam da öldürə bilər, seçkilər də dönə-dönə saxtalaşdıra bilər, amma həbs tutulanlar buraxılsın, onun da bəlkə bir qismi. Belə olmaz. Bütün Azərbaycan hakimiyyət tərəfindən pozulmuş beynəlxalq öhdəliklərinin yerinə yetirilməsinin hamısı tələb edilməlidir Azərbaycan hakimiyyətindən.